Mədəniyyət Nazirinin bugün vəzifədən çıxarılan və DTX tərəfindən saxlanılan Mavini Rafiq Bayramov və Nazirliyin Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin keçmiş rəisi Zakir Sultanov məhkəməyə aparılıb. Səbai rayon məhkəməsinin hakimi Şahin Abdullayevin sədrliyi etdiyi iclasda qərar verilib. Hər iki şəxs barəsində 308-ci vəzifə səlahiyyətlərini aşma və 179-cu mənimsəmə maddələri üzrə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.